Sadiq. Nədir? Nə gəzirsən burada? Mənim ərim gedib başqa arvadın hamamından çıxıb hamam xalatında başqa solur. Az kişidir də, nə olar? Dəqiqə yəni, çimmək nədir? Nə danışırsan sən? Nə qonşu? Sadiq, sən su quşu zadsan. Həftədə iki dəfə çimirdin də. Bu üçüncünü hardan çıxartdın? Çıxdım kəndin ortasına bir də gördüm Nəbi qağa gəlir. Götürdü qayçını bığın burasından belə yarısını kəsdi. Bütün günahlarım səndədir. Mən başa düşmürəm, o ora dərs oxumağa gedib, qız sevməyə gedib. Kəllə atsa mən batdım. Ba incidirsən ha, incidirsən məni. Mən ya polisiya da sən incirsən. Ay, Ay, sana tamam. mağaza mənim deyil. İstəyirəm, daha çox istəyirəm. İstəyirsən götür, aldı yoxdur, mənim kimi burada satıcı yoxdur. Sadiq əmi, onlar qabaqda oturub. Sadiq başa düşmədim. Bu uşaq niyə rolda oturur? Hara gedirsiniz ki belə? İki Kapı Arasında serialı 12 Oktyabr saat 19:20'de ATV'de. Baş sponsorlar Patron, Bizon.